Doktor Grinberg 1946-cı ildə Meksikada dünyaya gəldi və çox kiçik yaşlarından etibarən insan beyninin sirli tərəflərinə maraq göstərdi. 12 yaşında anasını itirəndən sonra onun beynində tək bir sual qaldı: İnsan şuurlu və varlıq gerçəkdən hara gedir? Bu sual bütün ömrünün elmi axtarışını formalaşdırdı. UNAM Universitetində psixologiya üzrə doktorluq edən Grinberg klassik nevroloji yanaşmaların hüdudlarını aşaraq beynin qeyri-maddi fəaliyyət sahələrini araşdırmağa başladı. O dövrdə Latin Amerikası Akademiyası belə mövzuları ciddi qəbul etmirdi, lakin Grinberg heç vaxt geri addım atmadı və öz tədqiqat yoluna yaratdı. 1970-90-cı illər arasında o 40-dan çox elmi məqalə, onlarla kitab və yüzlərlə eksperimental hesabat yazdı. Grinbergin əsas məqsədi şuurun necə formalaşdığını və insan beyninin gerçəklik toxunmasının necə yarandığını izah etmək idi. Onun yaratdığı sintegri nəzəriyyəsi beynin xarici məlumatı mexaniki şəkildə almamasını, əksinə kosmik enerji sahəsi ilə qarşılıqlı əlaqəyə girərək gerçəklik modelini tikdiyini iddia edir. Bu nəzəriyyəyə görə bir insan öz xüsusi şuur toxumasını yaradır və buna görə iki insanın eyni hadisənin fərqli görməsi təbiidir. Elm dünyası bu nəzəriyyəni həm heyrətlə qarşıladı, həm də sərt tənqid etdi. Amma heç kim onun araşdırmalarını tamamilə görməzdən gələ bilmədi. Grinbergin diqqətini çəkən daha bir sahə şamanizmidir. O qədim Meksika şamanlarının iddia edilən enerji əməliyyatlarını elmi dillə izah etməyə çalışırdı. Onun ən məşhur tədqiqat obyektlərindən biri Pachita ləqəbli şaman qadın idi. Pachita insanların bədənini açmadan enerji əməliyyatları etdiyini deyirdi. Grinberg bu əməliyyatları şəxsən müşahidə etdi və qeyddə saxladı. O əməliyyatların zamanında beynin qeyri-adi dalğalar yaratdığını gördü. Pachita ilə qapardığı tədqiqatlar Grinbergi daha da məşhurlaşdırdı. Ancaq bu məşhurluqla birlikdə tənqid və təzyiq də artdı. 1987-ci ildə Grinberg özünün psixologiya laboratoriyasını qurdu və burada telepatiya, sinkron beyin dalğaları və uzaqdan təsir kimi eksperimentlər etdi. Laboratoriyada aparılan bəzi təcrübələrdə iki könüllü şəxs bir-birini görmədən eyni vizual təsvirləri təsəvvür etdikdə onların beyin dalğalarını eynək kimi sinkronlaşdırdığı aşkarlanmışdı. Bu nəticə bir sıra beynəlxalq jurnallar tərəfindən qeyri-adi və izahı açıq olmayan kimi dəyərləndirdi. 90-cı illərin əvvəllərində Grinberg daha böyük layihəyə başladı. Bilinç alanı xəritəsi. Bu layihə insan şuurunun kainatın enerji strukturları ilə əlaqəsini qrafik və riyazi yollarla isbatlamağa çalışırdı. Bir neçə həmkar iddia edirdi ki, onun son qeydlərində şuur informasiya sahəsinə giriş mexanizmi barədə çox irəli gedən nəticələr var idi. Grinberg bu layihəni tamamlayandan dərhal sonra elm dünyasına bomba kimi düşəcək bir kitab yazmağa hazırlaşdı. Lakin 1994-cü ilin dekabrında hər şey qəfil dəyişdi. 8 dekabr 1994-cü ildə Grinberg evindən çıxır və bir daha geri qayıtmır. Həmin gün əməkdaşları onun işə gəlmədiyinin vaxtında başa düşdülər. Çünki o heç vaxt xəbərsiz gecikən biri değildi. Polis evə baxış keçirdi, ancaq heç bir mübarizə, zorakılıq və qaçma izinə rast gəlinmədi. Onun paltarları, şəxsi sənədləri, pasportu, kredit kartları hamısı yerində idi. Bu könüllü qaçış ehtimalını zəiflətdi. Evdəki kompüterində yarımçıq qalmış qeydlər, cızılmış nəzəriyyə sxemləri və tamamlamağa yaxın olduğu kitabın qaralama hissələri vardı. Həyat yoldaşı Teresa bir neçə gün sonra ölkədən çıxdı və İspaniyaya getdi. Bu şübhələri daha da artırdı. Teresa ilə Grinberg arasında son aylarda gərginlik olduğu iddia edilirdi. Amma bu bağlılıq heç vaxt tam sübut olunmadı. Teresa Meksika polisinə ifadə vermədən ölkəni tərk etdiyi üçün ən böyük şübhəli kimi qaldı. Digər bir iddiaya görə Grinberg Meksika hökumətinin bir qolu tərəfindən elmi nəzarət proqramına götürüldü. Bəzi məlumatlara görə onun son tədqiqatı ölkədəki müəyyən strukturlar tərəfindən təhlükəli hesab edilir. Üçüncü bir versiya Amerika Birləşmiş Ştatlarının bəzi gizli elm layihələrinin Grinbergi öz sıralarına qatdığı fikrini irəli sürdü. Remote Viewing Straight Project kimi telepatik müşahidə proqramları o dövrdə ABŞ tərəfindən gizli şəkildə aparılırdı. Bu səbəbdən bir çox araşdırmacı onun sakitcə ortadan qaldırıldığını düşündü. Dördüncü və daha mistik nəzəriyyə isə daha cəsarətlidir. Grinberg öz üzərində apardığı şuur təcrübələrinin birində fiziki olaraq yox olmaq səviyyəsinə çatdı. Bu nəzəriyyədə deyilir ki, Grinberg şuur sahəsinə daxil olma mexanizmini kəşf etmiş və bədənini geridə qoyaraq enerji müstəvisinə keçmişdir. Əlbəttə bunun elmi bir sübutu olmadı. Ortadan yoxa çıxışdan sonra onun laboratoriyası 1995-ci ildə bağlandı. Ən şok edici məqam isə budur. Araşdırma sənədlərinin böyük hissəsi yoxa çıxmışdı. Bir
Bir neçə əməkdaşın dediyinə görə laboratoriyaya naməlum şəxslər gəlmiş və bir çox sənədi özləri ilə aparmışdılar. Rəsmi polis araşdırması 96-cı ildə nəticəsiz bağlandı. Qeyd hələ də itkin şəxs kimi qaldı. Onun kitabları və nəzəriyyələri bu gün dünyanın bir çox ölkəsində yenidən təhlil edilir və yeni nəsil alimlər tərəfindən müzakirə olunur. Greenberg bu gün də dünyanın elm tarixinin ən məlumalı yoxa çıxışlarından biri, eyni zamanda şuur elminin ən cəsarətli pionerlərindən biri hesab olunur.